Ona görə də başda Hazreti Məhəmməd Peyğəmbər sallallahu əleyhi və səlləm, Allahumma salli ala Muhammad və ala Muhammad və onun əhli beyti hamısı ruhuna şərik olublar. Salavat. Allahumma salli ala Muhammad. Kərbəlada İmam Hüseyn əleyhissalam onun ruhuna Allahumma salli ala Muhammad və ala Muhammad və Kərbəla şəhidləri cəmiyyə hamısı ruhuna salavat. Allahumma salli. Azərbaycanda 90-cı il siyahlarda şəhid olan bütün şəhidlər olan salavat verək Qarabağ uğrunda nə qədər ki vuruşublar və şəhid olublar hansı ruhuna salavat salavat verək Xocalıda, Xocalı soyqırıqda nə qədər uşaqlar, böyüklər, xanımlar, hamısı, ağır kişilər, qocalar, körpə balalar, hamısı şəhid olurlar, qorulurlar. Allahım, sələ, Allahım, əmədim. Divlər belədir.